Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov vəzifəsindən gedib. Qanunüç olaraq Səlim Müslümovun dosyasını təqdim edirik. Səlim Müslümov Yanvar oğlu 1961-ci ilin noyabrın 1-də Ağsunun Pirhəsənli kəndində anadan olub. 1983-cü ildə Bünyazadə adına Azərbaycan Xalq Təsərrüfatı İnstitutunun Uçot İqtisadiyyat Fakültəsində fərqlənmə diplomu ilə bitirib. 1983-87-ci illərdə Moskva Dövlət Universitetinin məqsədli aspiranturası təhsilini davam etdirib və 1987-ci ilin noyabrında namizədlik dissertasiyasını müdafiə edərək İqtisad Elmləri namizədi alimlik dərəcəsini alıb. 1988-ci ilin yanvarından 1995-ci ilin iyuluna dək Azərbaycan Dövlət İqtisadiyyat İnstitutunda müəllim, baş müəllim, dekan müavini vəzifələrində çalışıb. 1992-ci ilin yanvarından 1995-ci ilin iyuluna dək Türkiyə Cümhuriyyətinin Mərmərə Universitetində elmi ezamiyyətə və doktoranturaya qəbul olub. 1995-ci ilin iyulundan 2000-ci ilin martına dək Azərbaycan Respublikası Maliyyə Nazirliyində idarə rəisi vəzifəsində çalışıb. 2000-ci ilin martından Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsində sədr müavini təyin edilib. 2002-ci ildə dekabrın 17-sində Azərbaycan Respublikası Dövlət Sosial Müdafiə Fondunun sədri vəzifəsinə təyin edilib. 2004-cü il sentyabrın 18-sində Beynəlxalq Sosial Təminat Assosiasiyasının Pekində keçirilən 28-ci Baş Assambleyası zamanı bu qurumun büro üzvü seçilib. 2006-cı ilin fevral ayında Rusiyanın Kazan şəhərində pensiya sığorta sistemində mühasibat uçotu, təhlil və audit islahatları doktorluq dissertasiyasını müdafiə edərək İqtisad Elmləri doktoru alimlik dərəcəsini alıb. Səlim Müslümov iqtisadi sahədə bir neçə qanunvericilik aktının hazırlanmasında yaxından iştirak edib. O, 4 kitabın və 50-dən artıq elmi məqalənin müəllifidir. 2002-ci ilin yanvarın 17-sində Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə ona gömrük xidməti general-mayoru rütbəsi verilib. 22 oktyabr 2003-cü ildə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin edilib. Rus və ingilis dillərində sərbəst danışır. Evlidir, 3 övladı var. Mən üzümü burdan tuturam Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Naziri Səlim Müslümova. Sənin vicdanın yoxdur Səlim müəllim. Qeyrətin yoxdur. Az bizim kimi əllərdən istifadə elə. Özvə villa tik. Gec-tez bunlara görə cavab verəcəksiniz. Biz evin içində acından ölürük. Komissiya alıb gəlib bizim şəraitimizə baxa bilərlər. Qaldığımız yerdə qaz idarəsinin binasıdır. Qəzalı vəziyyətdədir. Səndən mən heç nə istəmirəm. Gəl bir saat biz qaldığımız şəraitdə görüm qala biləcəksən. Heç nə istəmirəm. Qalsın hə, mən o sosial yardımdan imtina eləyəcəm. İstəməyəcəm. Biz o qədər acınacaqlı şəraitdə yaşayırıq ki, o yardım bizim kimi ailələrə düşür. Sən gec tez buna görə cavab verəcəksən. Sənin gözlərin kordur. Sən sistemə vura bilərsən ki, bizim ailə durumumuz necədir. 120 manatdan başqa bizim gəlirimiz yoxdur. Qabaqdan seçkilər gəlir. Vətəndaşları niyə prezidentə qarşı qaldırırsın, cənab prezidentə qarşı? Biz dərdimizi kimə deyək? Sənin kimi qudurğan məmurlar, sənin Müslümov, bizim kimi əlləri incidirlər. Gözdən Əllər Cəmiyyətinin balansında olan bütün o yerləri, əmlakları özəlləşdirib öz adına rayon icra başçısı Nərvan rayon icra başçısı Abidin Fərzəli ilə bir yerdə Sosial Təminat Naziri Səlim Müslümovla bir yerdə özəlləşdirib, yəni ki, belə sağına, soluna özləri üçün, öz bizneslərini artırmaq üçün tikirlər. Belə Səlim Müslümov da məktub göndəribdi ki, Azərbaycanın büdcəsində pul olmadığı üçün 10 il gözdən Əllər üçün binalar tikilməyəcək. Bu məlum məsələdir, yəni ki, dalbadal Azərbaycan inkişaf eləyir, orada şeylər gedir, traller oyunları, nə bilim, Eurovision, nə bilim, Avropa oyunları falan, əlbəttə büdcənin pulu olmayacaq, bunu biz bilirik.